Azərbaycan zənginləri Bodrumda görüntülənib. Bodrumun cənnət güşələrindən birində yerləşən, dünyanın ən bahalı otellərindən olan özəl Villa Maçakızı Villa Otelində dünya elitasının yaxud yüksək təbəqə nümayəndələrinin iştirakı ilə qala gecəsi keçirilib. Bu dəbdəbəli axşam yeməyinin və qala gecəsinin iştirakçıları arasında Azərbaycandan olan zənginlər də yer alıb. Bu haqda Türkiyənin Sabah qəzeti yazıb. Qala gecəsi iyulun 23-də Rusiyalı supermodel və xeyriyyəçi Natalia Vodyanova tərəfindən qurulan Naked Heart Foundation tərəfindən təşkil edilib. Qala gecəsində Natalia Vodyanova ilə yanaşı Chopard həmsədri Karolina Schaufer və Chopard şirkətinin Türkiyə təmsilcisi Shelly Ovadiya başçılıq edib. Qala gecəsinin önəmli qonaqları arasında Rusiya, Azərbaycan, Qazaxıstan, Qətər, İngiltərə və Türkiyədən yüksək təbəqə nümayəndələri olub. Gecəyə dəvətnamələrin qiyməti 25 min avrodan başlayır. Bu, dünyada ən bahalı qala gecələrindən və elit təbəqə nümayəndələrinin qatıldığı elita arasında ən nüfuzlu ziyafət mərasimlərindən biri hesab edilən məclislərdəndir.